Sumqayıt şəhər Karvan ticarət mərkəzində baş vermişdi. Yanğın baş vermişdi. Ayaqqabı satışına məşğul olurdum, dəri ayaqqabıları. Bu ziyanla bağlı, yanğınla bağlı mənə 55 min ziyandaydı. Bu ziyanla bağlı bütün dövlət orqanları tərəfindən ziyan təsdiqini tapıb. Əfsuslar olsun ki, 2013-cü ildən bu günə qədər ziyan hələ də ödənilmir. Bu ziyanla bağlı bazarın sahibi, hüquqi şəxs, məxsus şəxs bizə hara bilirsən, kimə istəyirsən, nə bilirsən, şikayət və ged elə. Mənim sizə ödəyəsi pulum yoxdur. Bu dövrlə müqayisədə sığorta sistemi təkmilləşməmişdir. Demək olar ki, bazarın özü sığortalanmışdır mülk olaraq. İlkin olaraq fövqəladə də istintaq gedişatı dövründə 10-15 nəfər qlobal o malları yananlar müəyyən qismdə, məbləğdə almışdılar, bəli. İlk gündən biz fikirləşdik ki, yerləşdirəcəkdi bizi. Elə oldu ki, ilk gündən bizi də yerləşdirmək haqqda da düşünmədi. Bizə dedi ki, gedin özünüzə çarə qılın, gedin başınıza çarə qılın. Gedin harada istəyirsiniz, yer özünüzə götürün, məşğul olun. Yəni, yaxına buraxmamışdı. Biz də qanuna, dövlətçiliyə söykənərək, bildiyimə görə hüquqi dövlətdə yaşayırıq, söykənərək bu qanunun dalınca düşdük. Məhkəmələrimiz 6 instansiya məhkəmə keçmişik. Bu məsələlə bağlı, bu düşdüyümüz bizim acınacaqlı durumumuzla, problemimizlə, məsələmizlə bağlı bütün aidiyyəti olaraq dövlət orqanlarına müraciət etmiş. Rəsmi müraciətlərimiz olub, sosial şəbəkələr vasitəsilə, kütləvi informasiya vasitəsilə, mətbuat vasitəsilə, prezidentin az saytı vasitəsilə dəfələrlə müraciət eləmişəm. Əfsuslar olsun ki, etdiyimiz məktub, şikayət, xahiş müraciətlərimiz qoyulan bariyerləri aşmamışdır. Bizim istəyimiz ölkə başçısından buna son qoyulsun. Yəni, etdiyimiz bu 6 ildə müraciətləri görməmək mümkün deyil. Məhkəmələr də o ədalət tərəzisi olan Femidanı bazar tərəzisindən heç bir fərqi yox.